yenə də çox həssas, çox vacib bir məsələyə toxunursunuz. Həqiqətən də Azərbaycanda demək olar ki, hər həftə, bəzən hər gün elə hadisələr baş verir ki, kütləvi etirazlara, ümumxalq etirazlarına əslində səbəb olmağa layiq olan hadisələrdir. Yəni, məsələn, oturub düşünürsən, bir hissəsini siz vurguladınız, bir hissələrini də mən əlavə edeyim. Məsələn, Tərtərdə baş verənlər hansı ölkədə baş versə, bu susqunluqla qarşılanardı. Həmin xalqların kütləvi etirazına səbəb olmazdı. Yəni başa düşürəm ki, ilk mərhələdə bu faciə baş verəndə, bu dəhşətli cinayətlər baş verəndə xalqdan gizlədilmişdi. Əksinə, hətta o işgəncə ilə öldürülən insanlar xalqa təqdim olunurdu. Vətən xainləri kimi onların heç normal qaydada adət-ənənə üzrə dəfninə belə imkan verilmirdi. O dövrü başa düşdük, etirazların olmamağını. Çünki xalq hamılıqla çaşdırılmışdı, aldadılmışdı. Amma sonradan, məlum olandan sonra ki, bu ölkədə ondan artıq Azərbaycanın günahsız hərbçisi, vətən üçün, dövlət üçün canını qurban verməyə hazır olan insanlar işgəncə ilə öldürülüblər. Və bu, böyük bir Azərbaycanda etirazlara səbəb olmadı. Normal məntiqlə başa düşmək çox çətindir. Yaxud məsələn elə bu günlərdə, deməli biz nəyi müşahidə edirik biz? Biz müşahidə edirik ki, siyasi məhbusların sayı artıb, gəlib çıxıb 300 nəfərə. 300 nəfər siyasi məhbus. Bu çox dəhşətli bir rəqəmdir. Bütün dünyanın artıq diktatura kimi tanıdığı, rəsmən Avropa Parlamentinin artıq tam diktatura kimi elan etdiyi, bəyan elədiyi Rusiyada 146 milyon insanın, təqribən 150 sayaq, Ukraynadan gələn indi Rusları da əlavə etsək, 150 milyonluq ölkədə 600 nəfər siyasi məhbus, 10 milyonluq ölkədə 300 nəfər siyasi məhbus. Bu həddə qədər gəlib çatmışıq. Amma hanı bizim etirazlarımız? Statistikaya çevrilib. Ona görə də demək, Azərbaycanda bu baş verənlər normal məntiqlə başa düşülmür. Yalnız son günlərdə baş verən bu birinci qrup əlil Famil Xəlilovun başına gələni düşünək biz. Adamın hər iki qolu iflicdir. Ən elementar tələbatını öz başına ödəyə bilmir. Bu, başqa bir qohumlarının, ailə üzvlərinin qayğısına möhtac bir adamdır. Bu adamı, hətta belə bir adamın belə danışdığı sözə görə, ayaq barmaqları ilə yazdığı sözlərə görə, o tənqidlərinə görə şərləyib, həbs ediblər. Və bütün Azərbaycan cəmiyyətindən çağırışlar gəlir, hökumət bu qulağından alır, o çağırışları o bir qulağından ötürür. Normalda istənilən bir toplumu əslində ayağa qaldırardı Famil Xəlilovun başına gələnlər. Elə deyilmi? Yaxud Tofiq Yaqublu kimi bir Qarabağ qəhrəmanı dördüncü dəfə şərlənib həbs olunur. Nəyə görə Azərbaycanda hansısa bir kütləvi etiraza səbəb olmur? Yaxud bizim o gənc qızlar sadəcə korrupsiyanı ifşa elədiklərinə görə jurnalist qızlar həbs olunurlar. Hani Azərbaycanda ümumxalq etirazları bununla əlaqədar? Yoxdur. Hətta bütövlükdə, yaxşı bu siyasi məsələləri qoyaq kənara, xalqın gündəlik tələbatı ilə bağlı olan, gündəlik yaşayışı ilə bağlı olan məsələlər. Demək olar ki, hər ay Azərbaycan hakimiyyəti ilə bağlı növbəti korrupsiya ifşa olunur. Söhbət milyardların tarmar edilməsindən, talan edilməsindən gedir. Hamısı bizim üçün artıq statistikaya çevrilib. Dövlət büdcəsinin neft fondunun darmadağın edilməsindən söhbət gedir. Baxın, bir iki həftə bundan qabaq mən Azərbaycanın dövlət büdcəsində yaranmış profisin yenidən bölüşdürülməsindən danışdım. Deməli, büdcəyə düzəliş edildi, əlavə olaraq 3 milyard manat da bölüşdürüldü. Amma xalqa heç nə düşmədi ondan. Deməli, ən müxtəlif üsullarla o 3 milyardı elə bölüşdürdülər ki, nə uşaq puluna oradan bir şey getdi, nə pensiyaların, müavinətlərin artırılmasına, nə maaşların artırılmasına, xalqa aid heç nə olmadı orada. Əksinə, deməli, 3 milyard əlavə pul yaranıb. Amma sosial müavinət xərclərini kəsdilər, səhiyyə xərclərini kəsdilər. Amma nəinki böyük bir ümumxalq hərəkatına səbəb olmadı. Açığı mən ola bilər tam izləməmişəm, amma heç mən Azərbaycanda ümumiyyətlə hətta media, sosial şəbəkə müstəvisində də böyük müzakirə mövzusu olduğunu görmədim ki, bu 3 milyard hara getdi? Nəyə görə xalqa xərclənmədi? Nəyə görə o 2,6 milyon nəfər uşağın valideyni öz övladı üçün uşaq pulu tələb eləmir? Nəyə görə ildən ilə
pensiya yaşı artırılan bizim ahıl vətəndaşlarımız pensiya haqqını tələb eləmir? Nəyə görə yüz minlərlə müavinətdən məhrum edilən əlil vətəndaşlarımız öz haqqını tələb eləmir? Nəyə görə müharibə veteranları, qazilər öz haqqını tələb eləmək əvəzinə intiharı seçir? Nəyə görə Azərbaycan cəmiyyəti bu qədər kütləvi şəkildə qazi intiharına bu qədər səssiz qalır? Hər şey adiləşib, hər şey statistikaya çevrilib Azərbaycanda. Nə ilə izah olunmalıdır bu vəziyyət? Əlbəttə ki, bir izahı var, elmi izahı var. Nədən ibarətdir bu? İnsanlar həddindən artıq təkrarlanan hər bir hərəkətə qarşı alışırlar, adaptasiya olunurlar. Necə ki, axı biz də təbiətin bir parçasıyıq. Təbiətdə necə bütün canlılar istiyə, soyuğa, şaxtıya, günəşə, susuzluğa, hər şeyə adaptasiya olunmur bütün canlılar. Biz də canlıyıq özümüzə görə. Və deməli, həmin bu repressiyalar, bu haqsızlıqlar, bu oğurluqlar həddindən artıq çox təkrarlandıqca insan məcburan həmin bunların hamısına başlayır adaptasiya olunmağa. Bunun var bir elmi əsası. Amma bu çarədir mi? Nə vaxta qədər siyasi məhbusun varlığına da, insanların heç bir səbəb olmadan sifarişlə həbs olunmasına da adaptasiya olacaqsan, aclığa da adaptasiya olacaqsan, övladlarının ac məktəbə getməsinə də adaptasiya olacaqsan, nimdaş yeyinməsinə də adaptasiya olacaqsan, qazi övladının intihar etməsinə də adaptasiya olunacaqsan, nə vaxta qədər? İkinci səbəbi nədir? Həmin bu alışmanın, vəziyyətlə barışmanın, çarəsizlik sindromu. İnsanlar nə zaman adaptasiya olunurlar həmin bu sosial, ictimai bəlalara, özünü çarəsiz, gücsüz hiss edəndə, çıxış yolu görməyəndə. Deməli, indi vəziyyət çıxış yolu da burada bax bu iki faktordan keçir. Bir, insanların özünü çarəsiz hiss etməsi sindromdan son qoyulmalıdır. Bu necə olacaq? Bir neçə faktor var insanların özünü çarəsiz hiss etməsinin qarşısını almaqdan ötürü. Biri əlbəttə ki, Azərbaycan kimi nisbətən kiçik ölkələrdə beynəlxalq şərtlərin dəyişməsidir. Bəli, bu faktor var. Biz bunu etiraf eləməliyik. Bunu mən aparıcı faktor saymıram. Azərbaycan xalqı və bütün başqa xalqlarda istənilən vaxtı ən əlverişsiz beynəlxalq şərtlər şəraitində də qalxar öz haqqına sahib olar. Bu mümkündür. Amma beynəlxalq şərtlərin dəyişməsi əlverişli mühit yaradar və insanların bir çoxunda o çarəsizlik sindromunu aradan qaldırar. O ümitsizliyi aradan qaldırar. Deməli, bir faktor budur. İkinci, həmin bu çarəsizliyə başqa necə qalib gəlmək olar? Kütləvi təbliğatla, əziz həmvətənlər. Ona görə mən dönə-dönə bütün demokratik düşərgəyə müraciət edirəm. Bir-birimizlə mübarizə aparmaq, bir-birimizi səhv çıxarmaq, bu düzgün yol deyil. Məsuliyyəti bir-birinin çiyninə atmaq, avtoritar tək adam hakimiyyətində demokratiyanın olmamağının məsuliyyəti həmin o tək adamın üzərindədir. Bir ölkədəki bir adamın qərarı ilə hər şey həll olunur. Orada qanun da onun göstərişidir, hüquq da onun göstərişidir. Belə ölkələrdə oturub 5-ci, 10-cu, 100-cü adamları haqsız çıxarmağın bir mənası yoxdur. Ölkə ona görə bu gündədir ki, ölkədə hüquq, ədalət, haq yoxdur. Bütün hər şey zəbt olunur. Və biz hamılıqla eyni yerə döyərək təbliğatımızda, xalqımızda inam yaratmalıyıq ki, biz hamılıqla öz haqqımıza, hüququmuza sahib çıxsaq, hamılıqla dinc mübarizəyə qoşulsaq, başqa xalqların elədiyi kimi bu ədalətsizliklə barışmasaq, belə deyək də, bütün bu bəlalar məndən yan köşsün, qardaşıma dəyir dəysin prinsipindən uzaqlaşa bilsək, çarə var, ümid var. Yüzdən artıq dövlət, millət o çarəni tapa bilib. Biz 100 il bundan qabaqçı dövrdə deyilik ki, o zaman bunu düşünmək çətin idi ki, görəsən, bu tiranlığa qalib gəlmək olarmı? Bu dünyadakı bu əcaib cəngəllik qaydalarının içərisində demokratiya qurmaq olarmı? İndi, əksinə, qeyri-demokratik ölkələr barmaqla sayılacaq qədər qalıb. Əgər 100-dən artıq dövlət bunu bacarıbsa, o xalqlar bunu bacarıbsa, bizim üçün də bu milli ideyaya çevrilməlidir ki, biz bacaracıyıq. Nəyə görə biz hamıdan ümitsiz olmalıyıq? Nəyə görə biz özümüzə inanmamalıyıq? Bizim babalarımız, qurucu babalarımız 106 il bundan qabaq ən ağır şərtlərdə bacarıblar bunu. Deməli, bizim növbəti çıxış yolumuz həmin o özgüvən, sabaha ümidi formalaşdırmaqdır. Və nəhayət, biz unutmamalıyıq ki, əgər biz bir qanuna uyğunluqdan danışdıq ki, insanın və bütün başqa canlılar kimi şəraitə, məcburiyyətlərə alışmaq, öyrəşmək, adaptasiya olunmaq
vərdişi, qabiliyyəti var. Eyni zamanda biz cəmiyyət inkişafının başqa bir qanunu da unutmamalıyıq. Kəmiyyətin keyfiyyətə keçmə qanunu. Biz ona görə bu günləri həmin bax bu vəziyyətlə barışırıq ki, bu gün bu vəziyyətlə barışmayanlar o qədər çox deyil ki, yeni situasiya yaratsın. Baxın, bu qədər 30 illik repressiya mühiti davam edir, hələ də bu ölkədə haqq sözünü deyənlər var. Hələ də əyilməyənlər, sınmayanlar, mövqeyindən sapmayanlar var. Həbsdən, işkəncədən, işsizlikdən qorxmayanlar var. Amma bunların sayı o qədər deyil ki, o kəmiyyət yeni bir keyfiyyət yaratsın. Ona görə də deməli, bizim əgər çıxış yolu axtarırıqsa, əsas çıxış yolumuz həm də ondadır ki, bu vəziyyətlə barışmayan, vəziyyətə adaptasiya olmayan, palaza bürünüb elinə sürünmək istəməyənlərin sıraları böyük olmalıdır. Aydındır, əziz həmvətənlər? Bax, bir anlıq özünüzə sual verin. Məsələn, bu cür ağır represiv şərtlərə baxmayaraq siz görürsünüz ki, xalq cəbhəsinin strukturlarında minlərlə mübariz insan var. Heç bir kütləvi aksiya təyin eləmədən partiyanın strukturları istənilən yerə minlərlə partiya fəalını toplaya bilir. Bu, böyük bir qüvvət bu şəraitdə. Bütün rayonlarda biz bu cür ağır şəraitdə belə iclaslar keçirdirik. Heç belə imkan olmayanda onlayn iclaslar keçirilə bilirik. İndi bir anlıq düşünün ki, Azərbaycanda ikinci bir belə partiyada olsaydı, istənilən vaxt minlərlə adamı toplaya bilən, o cümlədən xalq cəbhəsi kimi razılaşdırmadan da Bakının mərkəzində aksiyalar eləyə bilən, bütün rayonlarda toplantılar keçirə bilən ikinci bir partiyada olsaydı, üçüncü bir partiyada olsaydı və biz bütün güclərimizi bir yerə gətirsəydik, o zaman indiki vəziyyət status quo dəyişməzdim, dəyişərdi. Ona görə də əlisən vətənlər, əgər ikinci xalq cəbhəsini, üçüncü xalq cəbhəsini yaratmaq çətindirsə, amma bu olanı iki dəfə, üç dəfə, hətta beş dəfə böyütmək mümkündür axı. Necə mümkün olacaq? Millətimizin içindəki mübariz insanlar, bu millətin mübariz oğul və qızları bu indiki dözülməz vəziyyəti dəyişməkdən ötürü, millətimizin önünün açılmasından ötürü, həmin bu hər gün rastlaşdığımız bu haqsızlıqdan, hüquqsuzluqdan, ədalətsizlikdən, qurtulmaqdan ötürü bu gün mövcud olan xalq cəbhəsinin strukturlarına gəlib qoşulsunlar. Bizim strukturlarımız böyüsün. Bilirsiniz, çox sadə bunu ifadə edəcək. Bu ölkədə dəyişikliklərə nail olmaqdan ötürü, ya bütövlükdə millət heç bir partiyanı gözləmədən meydanlara çıxıb dinc mübarizə ilə taleyinə sahib olmalıdır, ya da bunu eləmirsə, öndə olan partiyanı, bu hakimiyyətin alternativini elə gücləndirməlidir, elə kütləviləşdirməlidir ki, istənilən məhdudiyyətləri biz aşa bilək və ölkədə kəmiyyətimizin böyüməsi ilə yeni keyfiyyət vəziyyəti yarada bilək, elə vəziyyət yaradaq ki, Azərbaycan hakimiyyəti məcbur olsun, yeni situasiya ilə barışsın və Azərbaycan xalqının qollarındakı qandalları açmağa məcbur olsun. Ona görə də əziz həmvətənlər, bilmək lazımdır ki, çarə alışmaq deyil, adaptasiya olunmaq deyil, vəziyyətə qatlaşmaq deyil, çarə çıxış yolu axtarmaqdan keçir. Çıxış yolu isə özünə inanmaqdan, millətə inanmaqdan və təşkilatlanmaqdan keçir.